Sabirabad rayon mərkəzi xəstəxanasının direktor müavini şantaj edilib. Ondan 15 min manat pul tələb ediblər. Sabirabad rayon polis şöbəsində əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini olan bir nəfər barəsində rüsvayedici məlumatlar paylaşacaqları ilə hədələyərək ondan 15 min manat pul tələb edən iki nəfər rayon sakinləri 1986-cı il təvəllüdlü Araz Həsənov və Zamin Əmirov saxlanılıblar. Azər bayramı hədələyirdi, şantaj edəcəkdi ilə. Rüsvayçı şəkillərlə, nəylərləsə, Azərbaycanın qarşılığında 30 min pul istədi. Mən də dedim, çoxdur. Gəldim bayrama, dedim, getdim, qiyməti saldım 15 minə. 15 minə bayram razılaşdı, 2 min bir dəfə verdi, 500 manat bir dəfə verdi, 2600 manat da bir dəfə verdi. Mən o pulları verəndən sonra Azər özü mənə oradan çıxardı, şirinliyi verdi ki, gələm onu da buyurum, sənə qoyacaqlar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə aparılan araşdırmalar zamanı məlum olub ki, adı çəkilən şəxslər həm yerlərini barəsində rüsvayedici məlumatlar paylaşacaqları ilə hədələyərək əvvəlcə ondan 30 min manat pul tələb ediblər. Daha sonra 15 min manat müqabilində razılığa gələrək iyun-iyul aylarında zərər çəkəndən 6100 manat pul alıblar. Tərəfimizdən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Həsənov Azər Qabiloğlu və Əmirov Zamin Mirsəfdərov saxlanılmış. Faktla bağlı Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 182.2.1, 182.2.4-cü maddələri cinayət işi başlanmış, barələrində həbs qəti imkan tədbiri seçilmişdir. Şantaj olunan direktor Mavini 2 dəfə ümumilikdə olara 2500 manat pul verib. Sonuncu dəfə Narşarab restoranında 2600 manat verilən zaman Azər Həsənov tanışı Zamin Əmirovla birgə polis əməkdaşları tərəfindən tutulublar. Əlibəy Zeynallı, Elçin Həsənov, APA TV.